Salam, mən milli komandanın üzvü Mir Abdullah Abbasov. Mən də Ağabalar Ramazanov. Görək kim kimi daha yaxşı tanıyır. Mir Abdullahın qolundakı lövbər döyməsinin mənası. A variantı stabillik, B variantı güc, C variantı səbailə keçid. Burada səbailə keçid də ola bilər, güc də ola bilər, stabillik də ola bilər. Amma baxa bilərəm fırına, baxa bilərəm qoluna. Qoluna, burada yəni səbailə aid burada, yəni gəmisilərə aid burada loqo da var. Amma inanmıram yəni o, çox, çünki çoxdan var idi yanında. A variantı olsun. Mir Abdullahın qolundakı lövbər döyməsinin mənası. Stabillik dedim mən. Düz cavab verib stabillik. Mir Abdullahın itinin adı nədir? Yəni bunu dəqiq biləm, yəni o variantları oxumasam da olar. Siz birbaşa adını deyin. A variantı Çapa, B variantı Şarik, C variantı Çarli. A variantı Çapa. Yəni onu mən özüm də görmüşəm. Yəni gətirib, yəni bir-iki dəfə bizim yanımıza da gəlib, adını oradan əzbər bilirəm. Mir Abdullahın itinin adı nədir? Bunu bilirəm, yəni əminəm Çapadır. Düz cavabı Çapa. Hansı xarici kluba azarkeşlik eləyir? A variantı Real Madrid, B Chelsea, C Milan. Bunu da bilmirəm. Chelsea deyirəm, B variantı Chelsea. Amma bilmirəm, amma deyirəm. Hansı xarici kluba azarkeşlik eləyir? Bunu bilmirəm, amma Chelsea demişdim. Chelsea demişdin, Real Madrid. Ən çox nədən qorxur? Sıçan, qaranlıqdan, klonlan. Qorxdu. Qaranlıqdan deyirəm. Ən çox nədən qorxur? Mən qaranlıqdan demişdim. Deyəsən, o da səhvdir. Səhvdir, sıçan. Futbolçu olmasa indi hansı peşəni seçərdi? Zərgər, həkim, neftçi. Neftçi olmağı seçsəydi, neftçidə qalıb oynayardı. Mən belə zənn edirəm. Həkim olmağı da ki, həkim kimi də açıqısı var, belə arada taxır. Amma bilmirəm, həkimliyi seçər ya yox. Zərgər düşünürəm, çünki zərgər yəni onun atası da zərgərdir. Belə düşünürəm ki, yəni atasının yolun davamçısı olardı, zərgər olardı məncə. Futbolçu olmasa idi hansı peşəni seçərdi? Yəni mən dedim ki, atasının davamçısı olardı, zərgər olardı. Düz deyib, elə də ki var. Atamın davamçısı olardım yəqin ki. Bu da keç zərgərliyə. Bunun futbolundan. Ağabala saat neçədə yatmağa gedir? 12-1 arası. 9-10 arası, 2-3 arası. Məncə 12-1 arası. Ağabala saat neçədə yatmağa gedir? Mən demişəm ki, 12-1 arası. Düzgün cavabdır, 12-1 arası. Ağabalanın ən çox istifadə etdiyi söz. A variantı OK, OK. B variantı YƏNİ, Q. C variantı QAQA. Məncə, mənim fikrimcə OK, çünki yazışmamızda çox vaxt OK-dan istifadə edir. Ağabalanın ən çox istifadə etdiyi söz. OK. OK. Bu da düzgün cavabdır. Səncə Ağabala Ramazanov aşağıdakı futbolçuların hansından böyükdür? A. Emin Mahmudov, B. Qara Qarayev, C. Rəşad Eyyubov. Mən bildiyimə görə vəbşi heç birindən böyük deyir idi, amma Emin Mahmudov gəlir ağlıma. Yəqin ki, Emindən böyükdür. Səncə Ağabala Ramazanov aşağıdakı futbolçuların hansından böyükdür? Emin Mahmudov demişəm. Məncə səhv cavabdır, heç birindən. Heç biri yoxdur axı burada elə var. 100 dəfə öldürürdüm mən.
WhatsApp-da ən çox istifadə etdiyi emoji. Yəqin ki, gülmək smiley-dir. WhatsApp-da ən çox istifadə etdiyi emoji gülmək smiley-dir. Göstər də, necə edir? Deyib edir. Yoxda sən özün göstərə bilməz. Məncə səhvdir. Ağabalanın ilk maaşı nə qədər olub? Ağabalanın ilk maaşı olub şəhərdə olub. Atıram da 178 manat. 178 azayın olub Ağabalanın ilk maaşı. Ağabalanın ilk maaşı nə qədər olub? 178 manat. Yəni, nefsidə oynadığı üçün bilir, yəni orada stabil idi, 178 manat idi ilk maaşı. Məndə biraz çox. Amma əslində mən... Əslində səhv elədi, 3-3. Birində bilə-bilə səhv eləmişim, eybi, o birisində pastavit eləmişim. Dostluq əlib gəlləyəm bizdə. Şəhə, başladıq. Gülür. Başladıq. Salam, mən milli komandanın futbolçusu Mir Abdullah Abbasov. Mən də Ağabala Ramazanov. Görək kim kimi yaxşı tanır. Düzdür, belə oldu. Daha yaxşı tanır, hə? Özüm Mir Abdullah Abbasov, zərgər. Ağabala saat neçədə yatmağa gedir? Saat 12-dən 12-1 arası, 11... Yox, neçədə? 9-10 arası ya 2-3 arası. Məncə 12-1 arası uzar. Təzə, hop, qaqada olur da. Bunları göstərim kameraya. Səbəl də ola bilər də, qost. İri yakır balaz olub, qost. 3-3 oldu. Hesab 3-3 oldu, indi axı. Gümüşdüm də mən. Orada indi... Hamısı kameralarda var sistemlə müraciət edib, baxa biləriz. Axırda Conor'la... Həbib kimi durmalı. Salam, mən milli komandanın üzvüm. Daha normal bir dənə söz dinləm də, yaxşı. Yaxşı baxmıyam sizə. Dinləyətdir mən. Hə, söv. Söv, dərdi çoxalır.